bir işin axırı var. Qaldı dül verməyin, qaldı qafalı vəzdə saxlamağın, qaldı tərpənməyə imkan verməməyin də bir sonu var. Qalib xalq əvvəlki xalq deyil. Qalib xalq hakimiyyətə xatırladacaq ki, ölkə təkcə müzəffər ali baş komandandan yox, həm də müzəffər xalqdan ibarətdir. Bu fikirləri Kanal 13-ə müsahibəsi zamanı Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər səsləndirib. O əlavə edib ki, Azərbaycan xalqı ləyaqətli həyat və hüquqları uğrunda nəhayət bir gün ayağa qalxıb, öz iradəsini yenidən ortaya qoyacaq. Qalib xalq artıq əvvəlki xalq deyil. Qalib xalq hakimiyyətə xatırladacaq ki, ölkə təkcə müzəffər ali baş komandandan ibarət deyil. Ölkə müzəffər xalqdan ibarətdir, müzəffər ordudan ibarətdir, qalib xalqdan və qalib vətəndaşdan ibarətdir. Və bu vətəndaşlar ləyaqətli həyat istəyirlər, öz hüquqlarını tələb edirlər. Və hansı gün olacaq, o nə şəkildə olacaq, mən bilmirəm. Acaq mən əminəm ki, xalq ayağa qalxıb dinc şəkildə öz etirazını ortaya qoyacaq, öz gücünü, iradəsini ortaya qoyacaq. Hər bir işin axırı var. Qaldı zül verməyin, qaldı qafalı vəzdə saxlamağın, qaldı tərpənməyə imkan verməməyin də bir sonu var. Xalq özü lazım bildiyi mərhələdə ayağa qalxır, qərarını verir və öz iradəsini ortaya qoyur. Və mən əminəm ki, həmin günündə baş verməsinə çox qalmayıbdır. Sadəcə olaraq, ölkənin istər siyasiləri, siyasi təşkilatları, fikir liderləri, tanınmış insanları, ziyalılarımız, vətəndaş cəmiyyəti fəallarımız, jurnalistlərimiz məsələyə məsuliyyətlə yanaşmalıdır. İstərsə də cəmiyyətimiz, vətəndaşımız məsələyə ciddi yanaşmalıdır. İnsanlarımız başa düşməlidirlər ki, sadəcə müxalifət partiyaları, sadəcə demokratik şərqə bütün yükü özlərində daşıya bilməz. Yalnız xalqın iradəsi ortada olanda, xalqın fəallığı ortada olanda o aparıcı siyasi qüvvələr, demokratik ictimaiyyət güclü bir şəkildə öz iradəsini ortaya qoya bilir və din şəkildə ölkədə dəyişikliklərin baş verməsini labid hala gətirə bilir. Bunun demokratik şərqi və vətəndaşımız da nəzər almalıdır. Eyni zamanda hakimiyyət də dərk eləməlidir ki, bu qaçılmazdır. Əgər bu siyasət, bu korrupsiya, bu insanları zülm etmək, insanları çətin həyat şəraitində saxlamaq, işsiz saxlamaq, aşağı maaş şərəfində saxlamaq davam edəcəksə, xalqın iradəsinin ortaya çıxacağı gündə bir gün gələcək.